Qismət Füzulioğlu Gözəlov Azərbaycan Respublikasının Türkmenistanda fövqəladə və səlahiyyətli səfiri vəzifəsinə təyin edilib. Bununla bağlı Prezident İlham Əliyev sərəncam imzalayıb. Dövlət başçısının sərəncamı ilə Həsən Sultanoğlu Zeynalov Azərbaycan Respublikasının Türkmenistanda fövqəladə və səlahiyyətli səfiri vəzifəsindən geri çağırılıb. Prezidentin daha bir sərəncamı ilə Nəsir Natiqoğlu Məmmədov Azərbaycan Respublikasının İraq Respublikasında fövqəladə və səlahiyyətli səfiri təyin edilib.